Müştərilərin çoxdan gözlədiyi an gəldi. Yasamal rayonun Şərifzadə 160 A ünvanında metro ticarət mərkəzi alıcıların ixtiyarına verildi. Mərkəzdə fəaliyyət göstərən mağazalarda həm uşaqlar, həm də böyüklər üçün istənilən geyimi tapmaq mümkündür. Keyfiyyətli kostyumlar, köynək, ayaqqabı, kəmərlər və geyim üçün aksesuarlar, eləcə də digər mallar satışda var. Bir sözlə, metro ticarət mərkəzində gələn hər bir müştəri istədiklərini ən münasib qiymətə əldə edə biləcək. Yeni istifadəyə verilməsinə baxmayaraq, müştərilər məmnundur. Ticarət mərkəzinin inşaatçılar metrosuna yaxın olması alıcıları sevindirir. Qiymətlər cibə münasibdir. Çox gözəldir, genişdir, sərfəli qiymətləri var. Qeyd edək ki, ticarət mərkəzində işləyənlər bir vaxtlar metroda ticarətlə məşğul olanlardır. 2 ay müddətində onlardan heç bir yer haqqı alınmayacaq. Metro söküləndən sonra hardasa 2 ay işsiz qaldıq biz. Sonradan belə bir yer yəni təşkil oldu bizim üçün. Fobos, Məhdud Məsuliyyətli Cəmiyyətinin rəhbərlərinə çox təşəkkürlərimizi bildirik. Ünvan Yasamal rayonu Şərifzadə 160 A. Bizim marketlə üzbəüz. Metro Ticarət Mərkəzi. Gəlin ki, gördüklərinizdən məmnun qalasınız.